Herkese salamlar dostlarım. Necəsiniz? Ümidvaram ki, yaxşısınız. Bugün sizlərlə birlikdə dostlarım nə edəcəyik? Dostlarım, bugün sizlərlə birlikdə çoxdan da Brawl Stars videosu gəlmirdi. Bugün sizlərlə birlikdə buradakı görevlər qismindakı buradakı 36 40 düşman yox et, 36-sını yox etmişəm və 5 dənə patenka və 1500 XP verir. Nəysə uşaqlar, çoxdan da Brawl Stars videosu gəlmirdi. Like atıp abunə olmayı, bildirim zilini açmayı unutmayın. Dəstək olun. Like atın, keçək videomuza. Bəli, bəli uşaqlar, oyunumuza keçdik. İndi burada güc küplərini biraz toplayayım. Bir oyun olacaq 100%, yəni 4 kill, yəni bir oyunda max alaram, yəni onu düşünürəm. Nəysə bul götürmüşük. Gördüm bəzi karakterlərdə daha 4 kill zad almaq. Onu keçdim bula uşaqlar. Nəysə videoda əlinizdən gəldiyi qədər like atın da bunun üçün belə videoların da devamı gəlsin uşaqlar. Yəni Brawl Stars videosu bir killimiz oldu, son qaldı 3 kill uşaqlar. Və 4 dənə də qatil, 3-ünü də mən vurmalıyam. Nəysə məncə vuraram, yəni məncə vuraram, yəni uşaqlar deyəcəm. Yəni vurduq da, bəli. 3 adam qaldı. Burada bul var. Bunu da vuraram. Bulu da yəni asandır. 2 kipi var, yəni uşaqlar. Bunu da vurdum. Axırda Spike atdı mən bilən uşaqlar. Bir dəqiqə baxın, baxın, baxın. Spike qalmadı. Adamdadırsa. Yo, El Primo qalır, El Primo qalır, El Primo qalır. Adamdan çıxdı uşaqlar. El Primo qalır. Biz burada El Primo'nu axtaraq. Siz ona qədər bu videoya bir dənə saxlayın, like atın, abunə olun. Mən deməsəm, yəni atmırsınız uşaqlar. Nəysə, 5 dəqiqəlik video olacaq yəqin uşaqlar, bəli. Eğitimdə də Leon alacağım. Yəni deyəcəkdim. Leonu 4 səviyyədən 3 səviyyəyə aparacağım. 60 leveldə də 3 səviyyə, 4 səviyyə olacaq. İnşallah da belə videolar da yaxınlıqda gələcək və 4 səviyyə Leon edəcəm. İlk dəfə karakterimi Leon ededim və uşaqlar 4 killini aldım. Dediyim kimi də aldı uşaqlar və burada 5 hədiyyə paketi və 1500 XP-ni aldıq. Bəli uşaqlar, bəli. Burada indi hədiyyə paketləri açın, like atıb və like atıp abunə olub bildirim zilini açanlar dəstək olanlar üçün. Heç nə çıxmadı. Like atıp abunə olub bildirim zilini açanlar üçün, like atıp abunə olub bildirim zilini açanlar üçün süper əndərdə qaldı uşaqlar. 100 kili də əla. İndi ya burada da heç nə çıxmadı. Məncə heç nə çıxmayacaq yəni. Başı buraxdıq. Bəli. Yəni açıram bir mırtı. Nəysə uşaqlar, heç nə çıxmadı. Bizim bəxtimizin sortunu. Nəysə burada da 43 level BP elədi. 10 elmas verdi. Əla şəkildə aldıq. 10 elmasımızı bir də bundan destansı verdi. Destansından 200 qəpik çıxdı. Uşaq, bəli. İndi burada da 10.224-də də şey var. 100 güc puanı, onu da alır və uşaqlar burada da axırıncıdır yenə. Burada da buffları niyə verim yəni? Burada cəhdlər müftə qazanıram yəni. Elə bir müftə Brawl Stars biz güc puanı verir. Nəysə uşaqlar, burada da 30 leveldə BP-də şey verirdi. Bunu da açırıq sizin üçün, like atıp abunə olanlar üçün açdım. Burada da uşaqlar saldırı effektimiz yüksəldi. Rozet seti var. Ondan sonra bir də kostüm yüksəlməsi var. Kostüm yüksəlməsini alacağım. Uşaqlar, bir dənə burada botlarla araşdırma maçında baxaq görək nə təridir, yaxşıdırmı, yaxşı deyilmi, ona baxacağıq. Bəli. İndi başladıq. Bir dənə vuraq, nə tərdir? Vurduq. Əladır uşaqlar, rəng dəyişir gördüyünüz kimi. Baxın da yəni. Göh dəyişir. Bir dənə hiper basaq. Hiper. Bir dənə hiper şarj. Uşaqlar. Yəni əla şəkildə vururuq. Uşaqlar. Görürsünüz də yəni. Ota saxlananda da heç də bildirmədən saxlanırıq. Leon'da bu yaxınlıqda bir 500 kupa Leon gələcək. İnşallah 11 səviyyə eləyim. Leon'da 3-cü 11 səviyyəli hiper şarjım olacaq. İnşallah bu BP-ni bitirim. BP-ni bitirəndə də ondan sonra da uşaqlar kaos BP-si gəlir. Onu da bitirib. Nəysə uşaqlar, videomuzun sonuna gəldik. Belə videoların gəlməsi üçün də like atın. Nəysə sağ olun, salamat qalın.